Ukraynanın Odessa vilayəti 3-cü gecə ardıcıl olaraq Rusiya qoşunlarının dron hücumuna məruz qalıb. Nəticədə azı 5 nəfər xəsarət alıb. Bundan əlavə 9 mərtəbəli yaşayış binası və tibb müəssisəsi zədələnib. Ümumilikdə Rusiya ordusu gecə saatlarında 22 ədəd şahid tipli pilotsuz uçuş aparatı və 3 İskəndər raketi ilə Ukraynaya hücum edib. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə dronlardan 21-i havada vurulub. Rusiyanın 5 regionu və Azov dənizi üzərində isə gecə saatlarında Ukraynaya məxsus 47 ədəd PUA vurulub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bryansk vilayətində Sursat ambarında yanğın baş verib. Telegram kanallarında bildirilib ki, hadisə yerində partlayış səsləri də eşidilib. Bryanskda bələdiyyə xarakterli fövqəladə vəziyyət elan edilib. Krasnodar diyarında isə dron qalıqları fərdi yaşayış evini zədəliyib və yanğın baş verib. Yeysk şəhərində də şahidlərin sözlərinə görə partlayışlar olub. Telegram kanalları burada hərbi aerodromun dron hücumuna məruz qaldığını iddia edir. Bu arada Macaristan Avropa İttifaqının Ukraynaya 35 milyard avroluq kreditin verilməsi imkanına əngəl yaradıb. Ukraynaya veriləcək kredit Qərb Maliyyə İnstitutlarının hesablarındakı dondurulmuş Rusiya aktivlərindən gələn faizlə təmin edilməli idi. Budapeşt Avropa İttifaqına Rusiya aktivlərini 3 il müddətinə dondurmağa icazə verməyib. Macaristanın niyyəti mümkün qədər tez atəşkəsə nail olmaqdır. Çünki biz əminik ki, siz bu müharibəni döyüş meydanında qazana bilməyəcəksiniz. Sadəcə siz bacara bilməzsiniz. Bu bizim fikrimizdir. Buna görə də siz müharibədə qalib gələ bilmirsinizsə, danışıqlar aparmalı, atəşkəs əldə etməli və həyatları xilas etməlisiniz. Döyüş meydanında heç bir həll yolunun olmadığını düşünürəm. Avropa İttifaqının izlədiyimiz strategiyası yaxşı deyil. Digər tərəfdən Almanya Bundestagı Ukraynaya 400 milyon avronun ayrılması planını təsdiqləyib. Bu barədə Almanya Müdafiə Nazirliyinin Kiyevə yardımın koordinasiyası üzrə işçi qrupunun rəhbəri general-mayor Christian Freiding məlumat verib. Onun sözlərinə görə bu yardım 2024-cü ildə ümumi həcmi 1,4 milyard avro olan 50 layihənin həyata keçirilməsinə imkan verəcək. Xavər Əliyeva, Lalə Məmmədova, ASTV Xəbər.